Azərbaycan Basketbol Liqasında 24-cü tura yekun vurulub, turun bağlanış qarşılaşması Xırdalan və Gəncə komandalar arasında oynanılıb. Vacib görüşdə Qərb təmsilçisi qələbə qazanıb 94-83. Oyunda ən məhsuldar basketbolçu Gəncənin heyətində Amil Həmzəyev olub. Komandanın kapitanı 24 xal və 6 reboundla oynayıb, bu qələbədən sonra mövqeyini yaxşılaşdıran Nizami Urdunun təmsilçisi turnir cədvəlində ikinci piləyə yüksəlib. Sarı göylərin aktivində 24 oyundan 21 xal var. Növbəti turda Gəncə doğma divarlar arasında sabaha qarşı oynayacaq. Bu görüş aprelin 8-də yerli Olimp İdman kompleksində keçiriləcək. Maçın başlanma saatı 15-dir.